Astarada arı məhsullarının qiymətində təxminən 15 manata qədər artım olacağı ehtimal edilir. Bunun üçün bir çox səbəbləri var. Birincisi odur ki, ötən il məhsuldarlıq aşağı olub, digər tərəfdən isə arılar arasında yayılan xəstəlik öz təsirini göstərib. Arıçılar narahatlıqlarını dilə gətirir. Bəs çıxış yolu nədir? Gəlin süjetdən izləyək. Ötən il məhsuldarlıq aşağı olduğundan arıların sayında azalma müşahidə olunub. Arıçılar deyir ki, bu il arı özü zəifdir. Bu isə xəstəliklə bağlıdır. Bu il arılar biraz zəif çıxdı qışı. Onun da müxtəlif səbəbləri var. Keçən 2023-cü il məhsulları biraz az idi. Aran bölgəsində arı bağlar idi, amma dağlı zonasında bağ çox zəif idi keçən illəri. Səbəblərdən biri odur. İkinci səbəb də gəzəngi bal bu illəri payız vaxtı çayır bitkisindən və digər ağaclardan gəzəngi bal gəldi və o gəzəngi bal da, yəni həşrat balı deyirik ona, o bal da arıda bağırsaq xəstəliyi yaratdı. Qısa zamanda arıçılar arı ailələrini aran bölgəsinə köçürəcəklər. May ayından isə çiçək tozu, arı südü, bal və digər məhsulların yığımına başlanılacaq. Hazırda arılara baxış keçirilir. Yaza çıxan arıların hansı vəziyyətdə olduğu müəyyənləşdirilir. Bu il əvvəlki illərə nisbətən arılarda müəyyən itkilərimiz var. Bu da payızda, yəni keçən balın məhsulları zəif oldu. Yazda da yağıntıqal havalar çox oldu, soyuqlar çox oldu. Yəni, əvvəlki illərlə müqayisədə arılar zəif yaza çıxıb, baxış keçiririk, arıları gücləndiririk. Yaxşı məhsul arda eləmək üçün gərək nəsil çox olsun. Qiymət demək olar ki, keçən ildən biraz fərqli olacaq. Keçən illəri balı satırdıq, 20-yə də satırdıq, 25-ə də satırdıq, 35-ə də satırdıq. Ancaq bu illəri biraz bal ola bilər, qiyməti baha olsun. Astara Arıçılıq Asosiasiyasının sədri deyilənləri təsdiq edib və bildirib ki, ötən il məhsuldarlıq aşağı olduğundan arılar arasında 30% qırılma baş verib. Arı etkisi də var, arı sayı da azalıb, müəyyən faiz. Qiymətlər keçən il 20-25 manat, 30 manat isə bu il 30-35 manat, 40 manat olacaq. Onun arı südü də həm ki, yəni güclü arı ailəsi yetişsin ki, ana arı südü götürəz, ya güləm götürəz. O da hələlik hələ heç nə gözlənilmir. Qeyd edək ki, ötən il Astara rayonunda 780 nəfər arıçı, 40 min arı ailəsi qeydiyyata alınıb. Yaxın vaxtlarda isə bu il üçün monitoring keçiriləcək. Monitoringin nəticələrindən sonra isə bu ilin arı ailəsinin sayı məlum olacaq. Rövşən Almazoğlu, Diana Cəlali, Space Xəbər, Astara.